Nətər olur? Mənə bir dənə otaqla təmin eləməyən dövlət nətər olur? Bu qədər gic-gic festivallara, bu qədər yarışlara pul xərcləyir. Nətər olur? Dörd uşaq anası olan Gülər Qasımovanı yəqin ki, izləyicilərimiz tanıdı. Bu xanım il yarımdır ki, övladlarına şərait yaratmaq üçün, iş tapmaq üçün mücadilə aparır. Əlbəttə ki, dövlət qurumları ilə. Dəfələrlə aidiyyatı qurumlara üst tutan, kömək istəyən Gülər xanımın şikayətinə baxan yoxdur. Dörd körpəsi ilə acınacaqlı durumda yaşayan Gülər xanımın iddiasına görə, kömək üçün üst tutduğu prezident administrasiyasından ona kömək etmək əvəzinə hədə-qorxu gəlirlər. Gülər xanımın üst tutduğu növbəti ünvan isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyidir. Lakin bu dəfə o müraciətə yox, etiraz aksiyası keçirməyə gəlib. Bu dövlət 4 dənə bu uşaqla bir dənə anaya sahib çıxan bir il yarımdır. Bəs bu nəyinə yaraşır? Jara festivalı, Formula 1, bu vətəndaşına sahib çıxa bilmir. 200 manatı verib mənə, deyir, ünvanlı sosial yardımdır. Get bundan neylisən elə. Mən tutaq ki, onu verir, heç ona kirayə deyiləmir. Mən o pulla neyinim? Normal bir dənə yaşamaq üçün 400-500 manat pul lazımdır insana da. Kirayə yerdə qalmaq üçün da, necə deyim, bunun soyducusu olsun içində, televizor olsun. Bu biz vətəndaşlar nə etdilənsik, nəyi bizi bu vəziyyətdə yaşadırlar bizi. Mən bir dənə dərman alıb içə bilmirəm. Bax, qarnım şişib olub nə boydu. Qarın boşluğuma görürsünüz, fikir verin. Baxın, böyrüstə çəkin, su gəlib. Görün, mən nə gündəyəm. Deyirlər ki, aqressiv danışırsan. Mən bir dənə dərman alıb içə bilmirəm. Keçəcə ver, baxıram, bir erməni dığası gəlib. Bütün aparıb həkimlərdən keçirdiblər onu. Həkimlərdən zaddan keçirdib, restorana can aparıb yedizdirib, qarnını doyuzdurub şey ediblər. Nətərdir? Nətər olur bə? Ermənilər bizim balaca körpə uşaqları qundağın başına keçirdib. Günü bu günə qədər 50 yaşında, 60 yaşında bizim qızlarımız utancından erməni başına oyun gətirib, ailə qura bilmir, qalıb pis vəziyyətə. Utancından nə qədər adam canına qıyıb. Nətər olur, bunlar erməni dıqasına bu cür hörmət eləyirlər. 5 dənə vətəndaşına sahib çıxa bilmir. Bir dənə dövlətdən mən padval istədim. Bir dənə padval. Dövlətdən bir dənə padval istədim. Mənə şey eləmədilər. Bilmirəm, bu Süleyman müəllim deməyə də dilim gəlmir. Prezident aparatından Süleyman adında bir şəxs. Zəh vurub icranın birinci mavini, Nərmanov rayon icranın birinci mavini Şahman İbadova deyib ki, o qadına deyin ağıllı olsun, o qadına deyin ki, geçsin şeyləsin, bunun adı nədir, başınızdan eləyin geçsin. O Süleyman adlı şəxsə demək istəyirəm ki, səni prezident aparatından təhdid ediblər sizin. Hə, o deyib ki, onu başınızdan eləyin, həm də deyin ki, ağıllı olsun, icranın birinci mavini Şahman İbadova deyib. O Süleyman adlı şəxsə buradan bildirmək istəyirəm ki, sən orada kalıstuk kostüm giyib, artistlik eləməyə oturmamısan. Sən mənim kimi vətəndaşa xidmət eləməkdən ötürü orada oturmusan. Nəyə görə ki, sən mənə xidmət eləmirsənsə, niyə oturmusan orada bir yandan dövlətin büdcəsini tapıb talayırsan? Özü 8000-dən 10000-dən ailə saxlayırsınız. Mənim kimi vətəndaşa 200 manatı verirsiniz ki, şey kimi, atırsınız qabağına dilənçi kimi. 200 manata nə eləyir? Mən gedim ondan, deyək, 4 uşaq, 3 uşaq, baxın, çəkin. O üçəmlər, çəkin o uşaqları, xarş eləyəm. O üçəmlər hazırlığa gedir, qız məktəbə gedir. Mən hardan alım pul onları məktəbə yola salım? Hardan alım o qızın kitabın dəftərini? Hardan alım bu uşaqların palın paltarını yola salım? Nətər olur? Mənə bir dənə otaqla təmin eləməyən dövlət nətər olur? Bu qədər gic-gic festivallara, bu qədər yarışlara pul xərcləyir. Nətər olur? Necə olur da mənim başım çıxmır? Necə olur bu şeyləri xərcləyir? ASTV çıxır deyir ki, şeydir, biz yaxşı dolanırıq, 10 milyon iş yeri var. Bəs tibb işçiyəm, akşer qalxoğumuşam, niyə məni bir dənə işlə təmin eləmirsiniz? İl yarımdır, sizin necə vicdanınız qəbul edir? Bəs bu uşaq mənim qabağıma qaçıb, sonra istəyir, mən deyim, bala, dövlətdə iş yoxdur, mən işləyim. Uşaq nə başa düşür, dövlətdə iş yoxdur? Bəs iş yoxdursa, bu qədər həncama niyə qopardırsınız, bu qədər yarışlar keçirirsiniz? Nəyə görə bəs belə edirsiniz? Bunun adı nədir? Mənə nə deyəcəklər, bu 200 manatı veriblər, şeydə deyirlər get bu 200 manatdan uşaqları saxla, 4 uşağı. Hər uşağa dövlət 250 manat, 200 manat uşaq pulu verməlidir. O ki, normal heç olmasa bir 10 manatlıq ayaqqabı alıb uşağın əyinə geydirə biləsən. Bu mənə verir 200 manat, 5 nəfər aliyə verib ki, 6 nəfər aliyə, get ondan uşağını saxla. Mən necə saxlayayım 200 manatdan? 200 manatdan təşməyin yoxu, mənə deyirlər ki, 2 dənə də cırtdan, dığa çıxıb şeyin altından yazır ki, kometin altından. Bu xanımın evi yoxdur. Bu xanımın evi necə ola bilər? Ay dövlət, sən mənə verdiyin 150-200 manatdan mən ölüb qəbrə gedənə qədər ev sahibi ola bilmərəm. Mənim necə evim ola bilər sənin verdiyin 200 manat pula? Tək mənim yox, bütün Azərbaycan xalqının. Vəzifədə yuxarıda oturanlardan başqa hamımız sürünür. Hamımız sürünür. Nə qədər adi sizin kimi vətəndaş mənim uşağıma çörək alıb gətirib verməlidir? Nə qədər? Niyə görə? Niyə görə mənim yeraltı, yerüstü sərvətim ola, mən dilənçi günündə yaşamalıyam? Nəyə görə? Siz bildirirsiniz ki, nazirlərlə görüşə bilmirsiniz. Onlar harada olur? Valla, nazirlərlə haçan gedirsən, hamısı deyir ki, gediblər şeyə, xaricə müalicəyə gediblər. Yaxşı, ay İlham Əliyev, bunlar indi ki, xaricə müalicəyə gedirlər, haçan baxırsan, yoxdur. Elə bunları bir dəfə rik sanatoriya yığın hamısını, bir avtobus aparın, boşaldın sanatoriya. Nə qədər müalicəlilər alsınlar da, hamısını elə bir toka qoşurlar. Əsim-əsim əsirlər, nə edirsiniz bunları? Çıxardın, bir normal insan götürün, gəlsin bu insanların taleyi ilə maraqlansın da. Hamısı elə bilirsən ki,
ki, şeydir, həyəs bir pampers bağlayıb oturub vəzifədə. Belə şey olar, 70 yaşında, 90 yaşında insan otuzdurublar, mənə deyir 35 yaşında sən işə götürmürük. Yaxşı, mənim işə götürmürsün 35 yaşım var, mənim pensiyə çıxardım ondan. Yaşım çoxsa mənim pensiyə çıxardım. Bu nə deməkdir? Əsim-əsim-əsimlər kreslonu bıraxmırlar. Yapışıblar kreslodan oturublar orada. Nəyək biz, dərdimizi kimə deyim? Mən hansı gedim ölkənin prezidentinə deyim, hansı ölkənin məmuruna mən gedim, dərdimi deyim ki, mənim, ay insan, bu dövlət, nefti qazı olan dövlət, il yarımda 4 dənə uşağa sahib çıxan biri, bir dənə padval istəmişəm, bir dənə padvalını təmin edə bilmir bu dövlət. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.